Mahir Aybrat ləqəbi ilə tanınan meyxanaçı Mahir Qonşuyevin cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbuhu Hüseynovun sədrliyi ilə keçirilən prosesdə hökm elan olunub. Hökmə əsasən Mahir Qonşuyev 3 il müddətinə şərt olaraq azadlıqdan məhrum edilib. O məhkəmə zalından azadlığa buraxılıb. Qeyd edək ki, Mahir Qonşuyev elektron qolbağla gəzməli olacaq.